Adəti vaxtında başlamayan yeniyetmə qız övladınız varsa, bu uşaqların vaxtında müayinə və müalicəsi önəmlidir. Qızlarda 12-13 yaşında artıq adət başlanmalıdır. Əgər bir uşaq 15 yaşına çatıb, belə bir pasiyentim olub bugün, ona görə bununla bağlı müraciət edirəm valideynlərə və hələ də adəti olmursa, burada hansısa hormonal problemi araşdırıb bir tək ona yönəlik müalicə eləmək doğru deyil. Uşaqda prolaktin yüksəkliyi olunub, səbəb tam olaraq araşdırılmayıb, makroprolaktin olub-olmadığı araşdırılmayıb, bir tək prolaktin səviyyəsini salmaqla nəticə əldə etmək istəyiblər. Təəssüflər olsun ki, nəticədə olmayıb. Anatomik olaraq araşdıranda bəlli oldu ki, uşağın ümumiyyətlə uşaqlığı və uşaqlıq yolunun yuxarı hissəsi yoxdur. Xüsusi bir sindrom var, Rokitansky-Mayer-Küster-Hauser sindromu, hansı ki, burada daha çox bundan düşünürük və burada bizə artıq UZI və UZI-də şübhəmiz olanda MRT müayinəsi yol göstərici olur. Ona görə də bir tərəfli olaraq hormonal müalicə ilə hər hansı bir nəticə əldə etmək doğru deyil. Bu məsələləri kompleks araşdırmaq daha düzgündür.